Biz bu günleri, beynəlxalq maliyyə bazarlarında inanılmaz bir gərginlik vardı. Yani son zamanlar, belə deyək, hətta Amerika Birləşmiş Ştatlarında 29-30-cu illərdə keçmiş böyük depresiya adlandırılan bir böhran var idi və bu günləri bir çox ekspertlərin qiymətləndirməsinə görə bu həmin o böyük depresiyadan sonra olan çox böyük bir böhran yaşanılır. Bəli, bir çox böyük qurumlar, maliyyə təşkilatları, 100-150 illik tarixi olan maliyyə qurumları bu gün gərginlikdə yaşayırlar və bir neçəsi hətta artıq müflis olmaq ehtimalı da var, amma Azərbaycan Dövlət Neft Fondu həmişəki olduğu kimi çox konservativ yanaşır idarə etməyə və biz çox yüksək reytingli qiymətli kağızlarda vəsaitlərimizi yerləşdiririk və belə böhran zamanları da məhz belə qiymətli kağızlara tələbat artır və onların qiymətləri başlayır artmağa. Yəni Azərbaycan Neft Fondu bu günləri belə pis çıxsa da biz bu böhrandan faydalanırıq. Yəni bəli, bizim qiymətli kağızlarımızın qiyməti artır.